Salam cəmaat, hər vaxtınız xeyir olsun. Axşamdır. Artıq axşamdır. İşlədiyi bitirdik. Əlhamdülillah, bu günləri bütün demək olar ki, şükür Allaha. İşlər uğurlu olub. Hər şey qaydasında olub. Ən sonda öz avtomobilimlə məşğul olmaq qərarına gəldim. Mən o çeklə çox mübarizə apardım. Sonunda qərara gəldim ki, proşvika eləyim, Euro 2-yə geçsin. Burada görürsünüz, orada skammatik uzanıb özü üçün şeylənir. Burada da proşvika gedir Euro 2-yə. Yəni, Prius-u da Euro 2-yə çevirdik. Nə bilmir, bilmirəm, niyə? Bilmirəm, valla. Yəni, katalizator aldım, qoydum. Yəni, ucuzlusundan aldım, qoydum. Yenə də maşının xoşuna gəlmədi. Sensorları, belə deyək də, qaydasındadır. Hər şey qaydasındadır. Yekun nəticədə qərara gəldim ki, mən bildiyim eləyim. O bildiyi yox, mən bildiyim eləyim. Beləliklə, yəni, arada belə, belə deyək də, təmir metodikasını pozuruq. Nə bilim, qınayanlar kommentlərə yazsınlar. Hə, bir də deyəcəksiniz, usta, bəs siz proşvika eləmirdiniz, proşvikadan çəkilirdiniz zədə o ambiyen. Düzdür, proşvika eləmirəm. Çalışam ki, avtomobili təmir eləyim. Avtomobilin təmir metodikasına uyğun. Amma elə vaxt olur ki, belə deyə də, avtomobil çaşır, sözə qulaq asmır. Onda mən onun qulağını belə bir azca vururam. Proşvika ilə məşğulam, nə bilim, bilmirəm, arada bir. Arada bir. Deyə öz avtomobilimi eləyirəm. Hə. Məsələ nədən ibarətdir? Məsələ Amerikadan gələn avtomobillərdən əlaqədərdir. Amerikadan gələn avtomobilləri gömrük terminalında işə salmadan əvvəl ustanızla getsəz daha yaxşı olar. Məsləhət görürəm ki, ustanızla gedəsiniz və gömrük terminalında avtomobilinizi ustanızla bərabər işə salasınız. Ən azından. Ola bilər ki, orada onu işə salıblar, mindiriblər, belə deyək də, konteynerin içinə salıblar, filan biz məkan. Başa düşürəm. Başa düşürəm ki, yəni, bu avtomobil artıq işə düşüb də. Amma avtomobilin başına çox iş gələ bilər. Siz bilmirsiniz onu orada necə mindiriblər, necə bu vəziyyətdə sizə necə göndəriblər. Ona görə, əgər ki, sizin avtomobilinizi işə salmaqla belə deyə də, bağlı təcrübəniz yoxdursa, yaxşı olar ki, ustayla gedəsiniz. Əlbəttə ki, bu şirkətlərdən danışmıram. Yəni, şirkətlər özləri onsuz da demək olar ki, avtomobili salamat gətirirlər. Orada da onların öz adamları var. Amma bu auksiyondan filan burada udursuz, auksiyondan filan sifariş verirsiniz. Hə, o avtomobilləri yaxşı olar ki, gedəsiniz, yerində ustayla yoxlayasınız. Niyə? Çünki başına gələn başmaqçı olar məsələndən deyirəm sizə. Mənim yanıma o cür avtomobillər çox gəlirlər, hansılar ki, işə düşüblər, amma yaxşı işləmirlər. Və belə deyə də, şok edici hallarla rastlaşırıq. Necə o avtomobilləri mindirirlər şeyə, nədə o, nə deyirlər ona, konteynerin içində mən bilmirəm. Amma mindirirlər. Yəni, mindirirlər də. Gördüyünüz kimi mindirirlər və göndərirlər. İndi görəcəyiniz videoda baş sürücü öz avtomobilini öz işə salıb, oradan da terminaldan sonra da hələ bir həftə sürüb. İndi siz deyərsiniz mənə ki, o videoda soruşduğum belə deyə də, ehtiyat hissəsinin yarısı hara gedib və nəyin içindədir? Zəhmət olmasa kommentlərə yazarsınız. Yaxşı olmazdı mı ki, bunu orada bir açasan, yoxlayasan, hə, ondan sonra işə salasan? Yəni, birinci bir açılıb yoxlansaydı, sonra işə salınsaydı, daha yaxşı olardı. Da mənə elə gəlir. Yoxsa düz fikirləşmirəm? Məncə düz fikirləşirəm. Belə, paylaşaq. Qoy hamı öz, belə deyə də, payını biraz da
götürsün, hamiyənə belə deyə də məsləhət çatırsa, həmin o məsləhətdən yararlansın. Sizin də öz fikirləriniz varsa, buyurun kommentlərə yazın. Mən də məmnuniyyətlə oxuyaram, məmnuniyyətlə sizin fikirlərinizə qarışaram. Salam millət, hər vaxtınız xeyir olsun. Deməli, Amerikadan gələn maşınları yoxlamaqdan ötürü gömrüyə çağırırsa, sağ olun, Allah sizin canınızı sağ eləsin. Amma hərdən birdən bir də görsən ki, Amerikadan gələn maşın özü gəlir. Yəni, qaraja tərəf gəlir. İndi yoxlamaqdan ötürü gəlib, yəni işə düşüb gəlib də, indi 5 dəfə, 6 dəfə işə salıblar, gəlib. İndi sizə bir dənə şey göstərmək istəyirəm, maraqlı. Deməli, mən özüm də şokdayam. Deməli, birinci silindirin sveçası. Baxın, elektrod yoxdur. Bir dənə sveçanın özünün də vəziyyətinə baxın. Baxın. Bax. Buna bax. Bu da bunun babini çürüyüb. Deməli, xahiş edirəm, əgər kimsə maşını yoxlatdırmaqdan ötürü gömrüyə filan belə çağırırsa, əgər gedirəmsə, baxıramsa, məndən əvvəl avtomobilin startyorunu vurmayın. Yəni, fırlamayın. Heç olmasa açaq, bir silindirlərin içində baxaq. Allah uzaq eləsin, içində bir də görürsən su filan, belə şeylər olur, qidraudarla rastlaşarsınız. İndi bu avtomobil elektrodsuz gəlib, bu heç. İndi bunu baxarıq, görək nə edərik. Burada indi təzə sveçalar filan almışam, qoyacam yerinə. Amma məsələ ondan ibarətdir ki, bu necə gedib də, yəni bu necə gəlib çıxıb bu sexin qabağına? Elektrod, bu dəmir elektrodu hardadır? Silindirin içindədirsə, nə yazıq, nə yazıq? Yəni, belə, ona görə də bir balaca diqqətli olun. Amerikadan maşın sifariş verəndə xahiş edirəm, startyoru vurmamışdan xəbər eləyin. Yox, əgər startyoru vurmuşsunuzsa, artıq özünüz sürün gəlin, sexin qabağına, nə bilim, harasa.